Salam. Salam. Necəsiz? Çox sağ olun, yaxşı. Əla. Sizə 5 sual veriləcək. Hər sual üçün 10 saniyə vaxtınız var. Aha. Hazırsınızmı? Hazıram. Heyət menecmenti, yəni personal management ilə insan resursları, yəni HR-ın ilə menecmentin arasındakı fərq nədir? Heyətin idarə olunması, bu çox qəliz sualdır əslində, belə akademik sualdır. İnsan resursların idarə edilməsi, heyətin idarə edilməsinin bir tərkib hissəsidir. Sizə görə müvəqqiyyətli sahibkarın 3 əsas xüsusiyyəti nədir? Vizyonun olması, böyük big picture görməsi, böyük şəkli görməsi və bir də yəqin ki, insanları yaxşı idarə edir. İşçilər arasındakı mübahisələri həll edəndə ədalət prinsipini necə qorumaq olar? Məncə, ədalət prinsipini qorumağın ən yaxşı yolu empatini qurmaqdır. Yəni, onların özünə olan yerinə qoyub düşünməkdir. Onu düşünəndə mübahisələri daha ədalət həll edir. Əks halda, bir rəhbər kimi ədalət prinsipini pozulur. Ona görə də işçilərin sizə olan güvəni düşür. Empatinin sistemi qurulmaq, onda ədalətin sistemi qurulmaq. Şirkətdə hər şeyin ədalətli getməsi üçün artıq onun bir sistemi həyata keçməlidir. Məsələn, işçini işdən çıxartmaq üçün bir prosedur olmalıdır ki, kiminsə hansısa rəhbərin şəxsi qərəzinə görə baş verməsin, sistemdən keçir. Babil qülləsini modern dövrümüzdə necə assosiasiya edərdiniz? Babil qülləsi o tanrıya çıxan qüllədən gedir yəqin söhbət. Sosial şəbəkələr. Məncə sosial şəbəkələr. İnsan təxminən həmən mesajı verir. Yəni, həmin dövrdə o Babil qülləsinin ana məqsədi bildiyim qədər bu Tanrıya çatmaq üçündür. Tanrıya çatmaqda da ana məsələ insanların xoşbəxt olması və o cənnəti əldə eləməsi, Tanrıya toxunmasıdır ki, hansı ki o hissləri indi sosial şəbəkələr mən düşünürəm ki, verir. Çünki insanlar özləri olmadığı kimi, olmalı olduğu kimi sosial şəbəkədə görsənməyə çalışır. Utopiyada sıradan biri olmaq, yoxsa distopiyada böyük salatçılara sahib olmaq, hansı yöntəkdir? Böyük okeanda balıca balıq, balıca okeanda böyük balıq məsələsidir. Məncə, kimin nə olmağına qıraqdakılar müəyyənləşdirmir, insan özü müəyyənləşdirir. Yəni, əsas seçim utopiyada və yaxud da distopiyada olmaq deyil, sənin nə olmaq istəyin. Əla, aydındır. Maraqlı cavablar üçün təşəkkür edirəm. Sağ olun. İcazənizlə əlavə sual vermək istərdim sizə, fikriniz maraqlıdır. Pandemiyanın Azərbaycandakı bizneslərə müsbət və mənfi təsirinin nə olacağı barədə nə deyə bilərsiniz? Pandemiya böhrandır, böhran fürsətdir. Pandemiya pis oyunçuları, pis biznesmenləri bazardan çıxaracaq, yaxşı biznesmenləri, yaxşı biznesləri bazarda saxlayacaq. Uğurlu biznesler kiçiləcək, amma möhkəmlənəcək. Aydındır, bir daha təşəkkürlər. Sağ olun, sağ olun.